Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidməti Hidrometeoroloji Proqnozlar Bürosundan OXU24 kama verilən məlumata görə mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-22 dərəcə isti, gündüz 26-29 dərəcə isti, Bakıda gecə 20-22 dərəcə isti, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 civə sütunundan 758 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70%, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin axşam saatlarında bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, ara bir qısa müddətli yağış yağacağı gözlənilir. Səhər dağlarda duman, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 16-21 dərəcə isti, gündüz 28-33 dərəcə isti, dağlarda gecə 9-14 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq.